səhnədə olan insan mütləq gərək öz zahiri görünüşünə daima fikir yetirsin. Ümumiyyətlə, sağlamlıq üçün faydalıdır ki, kök olmayasan. Misal üçün, bizim ürəyimiz, böyrəyimiz, ağciyərlərimiz hansısa bir kiloya nəzərdə tutulub da. Mənim, bax, belə qalmağımın əsas sirri, əgər sirridirsə, pəhriz saxlamaqdır, vaxtaşırı idmanla məşğul olmaqdır. Və hətta idman eləməsə də insan, misal üçün, qarnının düz olmasını təmin edə bilər. Necə? Daima tarımda saxlayın. Gəzəndə belə tarımda saxlayın. Bədən öyrəşəcək artıq əzələnin bu formasına. Qarın olmayacaq. Və bir də ki, təbii ki, gecə yeməyi insana ən çox kökəldən gecə yeməyi. Mən elə qidalar var ki, onları qəbul eləmirəm. Çörəkdir, qənddir, kartofdur, şokoladdır, un məmulatlarıdır. Səhər oyandınız, 100 qram otaq temperaturlu su için. Yemək vaxtı mütləqdir, ya su, ya soq, neysə qəbul edin ki, mədən müəyyən hissəsi onunla dolu olsun. Yeməyə az yəsiz, top olmaq olar. Elə yemək var ki, onu misal üçün 3 ildə, 5 ildə bir dəfə yiyərəm. Çörəyi belə 96-dan bəri yemirəm. Lakin ürəyim istəyəndə şor görəndə misal üçün masada yağ çəkirəm və şorla yiyirəm onu, şirin çayını. Ən böyük çəkim 62 kilo olub bugünə qədər. Lakin belə həyəcan təbilini özüm səsləndirməyə başladım ki, yox, mənim üçün ağırdır. Çünki mənim boyumla, 164 boyla, mən balkon daşıyıcısı olmaq düzgün deyil. Və çalışıram ki, 55, bax, bu civarlarında olum. Çünki boyum üçün ən yaxşı çəki budur. Sağlam qidalanın, çalışın səhər yeməyinizi yaxşı bol yiyəsiz. Çalışın yatmazdan heç olmasa, 3-4 saat ən azından özünüz özünüzə yox deyin, nəfsinizə sahib çıxın, sağlam yaşayın. Bu həyatdan zövq alın. Sevgi qəfəsdir, küsmək.